Əgər sən də illərdir qrammatika öyrənirsən və illərdir ingilis dili öyrənirsən, danışa bilmirsənsə, bu video sənin üçündür. Çünki bəzi kursların bilmədikləri, bəzi kursların pul versən belə sənə öyrədəcəyi sirləri mən sənə pulsuz bir şəkildə öyrədirəm. Hər kəsə salamlar dostlar. Biz çoxdan da ingilis dilindən videolar paylaşa bilmirik, dərslər paylaşa bilmirik. İşlərin ağır olması və yoğun olması səbəbindən bunu üzrlə hesab edin. Biz bugün ingilis dilində sənin kursa getdiyin halda, orta məktəbdə, sənə müəllimlərin ingilis dili keçdiyi halda sən ingiliscə danışa bilmirsən. Biz bunları səninlə çözəcəyik bugün. Necə? Sənin kursa getdiyin halda, pul verdiyin halda ingilis dilində sənə bunları öyrətmirlər. Biz ingilis dilində sən pulsuz bir şəkildə sənə bunların sirlərini öyrədəcəyik. Və necə ki, sən neçə aylardır, illərdir ingilis dilinə gedirsən, sənə qrammatika, qalın kitablar sənə öyrədirlər, amma sən ingiliscə danışa bilmirsən. Bunu özdə sual vermirsənmi? Elə müəllim də var ki, məsələn, mən dəfələrlə mən deyiblər, orta məktəbdə olan müəllimlər var ki, qrammatikada bəzi müəllimlər var ki, qrammatikanı bilir, qrammatikada mükəmməldir. Amma iki kəlməni arda-arda danışa bilmir. Yəni, sən bunu elə özün danışa bilmədiyin halda, sən qarşındakı şagirdə, tələbəyə sən necə öyrədəcəksən? Bu doğru fikir deyil. Bəzi müəllimlər var ki, qrammatikana adam danışa bilmir ingiliscə, amma onu qrammatikana yükləyirlər. Biz sənə bugün pulsuz bir şəkildə ingilis dilində sənə ingilis dilinin sirlərini, sən necə danışa bilərsən? Sən necə, yəni qrammatika əsas bir rol deyil. Danışmaq üçün qrammatika əsas bir rol deyil. Biz Azərbaycanca danışanda bəyəm deyirikmi, xəbəri önə qoyaq və yaxud da sonraya qoyaq? Sadəcə danışırıq. Və ingilis dilini sən bu formada öyrənməlisən. Əgər sən ingiliscə danışa bilmirsənsə, sən düzgün öyrənməmsən və sənə düzgün metodikanı öyrətməyiblər. Baxın, ingilis dilində çoxu müəllimləri necə öyrədir? Subject gəlir, am, is, are, verb, üstəgə in şəkil. Tələbə bunu əzbərləyir. Əzbərlədiyi halda sonra danışan zaman bilmir ki, what desin, he desin, is desin, going desin, harda xəbər desin, keçmişə harda qoysun və beyin dolaşır. Sən imtahan verirsən halbuki elə bir. Amma bu formada olmamalıdır. Baxın, mən sizə bir misal çəkəcəm. Əgər sən danışmaq istəyirsənsə, danışmaq üslubunda qurmaq istəyirsənsə hər bir şeyi, fikirvi çatdırmaq istəyirsənsə, misal üçün sənə belə bir şey deyim. Misal üçün, sən desən ki, how are you? Sən nə xadı mənə deyəcəksən ki, I am fine, thanks, and you. Sən bunu əzbərləməmsən. Sən bunu sadəcə dəfələrlə qulağın eşidib, minlərcə qulağın eşidib sənin bu sözü. Və sən ona görə avtomatik bir şəkildə bunu rahat bir şəkildə deyirsən. Və ya deyirsən, what's your name? Sən adın nə desəm, sən adını mənə deyəcəksən, my name is Allah verdi və yaxud da ki, filan kəs. Düzdürmü? Sən bunu eşitmirsən. Amma burada qrammatikanı fikirləşmədin ki sən, xəbəri fikirləşmədin ki, mübtədanı fikirləşmədin ki, keçmişi, gələcəyi fikirləşmədin ki, xeyr. Sən sadəcə eşitdiyi, gün ərzində sən eşitdiyi danışırsan. İngilis dili qrammatika deyil, İngilis dili avtomatik reaksiyadır. Bunun üçün də sən sözləri əzbərləməklə, sən qrammatikanı əzbərləməklə qrammatikaya fokuslanırsan və öyrənə bilmirsən. Bu çox yanlış fikirlərdən biridir. Ona görə də sən əgər bu qrammatikanı köklənsən bu qrammatikaya, sən danışan bilməyəcəksən ki, present simple'dır, present perfect'dir, past perfect'dir, future perfect'dir. Sən bunları bilə bilməyəcəksən. Ona görə biz Azərbaycan dilində danışanda sənə deyəndə necəsən, sən deyirsən yaxşıyam, və yaxud da pisəm, və yaxud da öz fikrini ifadə edirsən. Amma sən burada fikirləşmirsən ki, xəbəri qoyum, önə, xəbəri sonraya qoyum. Sən sadəcə eşitdiyi cavab verirsən. Eyni zamanda ingilis dili bu formada öyrənilməlidir. Amma sən məsələn, mən sənə desəm ki, yesterday, what did you do? Sən avtomatik fikirləşirsən ki, did ikinci formadır, was'dır, were'dir və beyin qarışdı. Beyin qarışdı. Sən buna hazır deyilsən. Beynin qarışır və donur, kilitlənir, qalır. Amma sən bunu gün ərzində cümlələr, mənim sizə məsləhətim odur ki, cümlələr öyrənin və cümlələr içindən feilləri götürün öyrənin. Yəni, sən bir cümlə öyrənsən, günlük dialoq cümlələr var, PDF-lər var, öyrənsən və onları çox asan bir şəkildə tətbiq etsən həyatıma, gün ərzində bir 10 dəqiqə listening etsən, sən artıq başa düşəcəksən ki, mən sənə nə demək istəyirəm. Və bunlar çoxsu, yəni, ingilis dilində, məsələn, sən sözdə öyrən, məsəl üçün, I am eating, I am working,
I am, misal üçün, başqa bir şey. Yəni, sən bunları fikirləşməlisən və bunları sən düşün. Yəni ki, söz öyrənən zaman sən bunları avtomatik cavab verirsən. Ona görə də ingilis dilində qrammatikanı qalın kitablar öyrətməkdənsə, insanlara danışıq, insanlara ünsiyyət öyrədin. Əgər bir müəllim danışa bilmirsə, yəni o sənə heç bir halda mükəmməl bir şəkildə ingilis dilini tədris edə bilməz. Ona görə də İngilis dili öyrənən zaman ən əsası odur ki, siz danışığa listening edin, gün ərzində cümlələr əzbərləyin, gün ərzində sən bir partnyor yoldaşı tap, tələbəsən, tələbə yoldaşı, şagirdsən, şagird yoldaşı, müəllimlə ünsiyyətli ol. O elə bir ki, baxın, belə bir misal çəkim sizə, bunu çox uzun çəkməyim videonu, bir misal çəkim sizə, elə bir ki, sürücülük kursuna getmirsən, həmin sürücülük kursunda sənə ancaq və ancaq sənə elə bir ki, maşın haqqında danışıblar. Məsələn, qazı var, tormuzu var, sükanı var, sürətlər qutusu var və s. və ilaxır. Amma sən bunların heç birini tətbiq etməmisən. Sənə bunlar sadəcə nəzəri danışıblar. Və qrammatika da bu formadadır, dostum. Sənə qrammatika ingilis dilinin nəzəriyyəsiz kimi gələcək. Öyrədirlər. Amma sən o sükan arxasına keçsən, onun sürətlər qutusunu işə salsan, əyləcdir, qazdır, bunları işlətsən, sən artıq o maşını sürməyə bacaracaqsan. Və bu da o anlamına gəlir ki, sən artıq ingiliscə danışsan, praktika etsən, danışsan, bunu həyatına tətbiq etsən, sən artıq onu idarə etmiş olursan. Biz uşaq vaxtı Azərbaycan dilini öyrənəndə bizə bəyəm qrammatika öyrədirdilərmi? Deyirdik, o nədir, bu nədir, o nədir, deyə öyrənmişik. Sonradan təhsil aldığımız zaman bizə qrammatikanı öyrədiblər. Öncə nədir? Sən dili bilirdin, Azərbaycan dilini bilirdin. Sonradan sənə bunu qrammatikanı öyrədiblər. Ona görə də dostlar, birinci dili danışmağı öyrənin. Və ona görə də ondan sonra qrammatikanı öyrənəcəksiniz avtomatik olaraq. Biz isə sizə nə təklif edirik? Biz eyni ilə qrammatikanı biz danışa-danışa, əsas danışığa üstünlük veririk. Bizimlə sən artıq ilk dərsdən artıq bu danışıq dilin açılacaq. Və sonra isə sən hiss etmədən sən qrammatikanı öyrənirsən. Bunlar bu şəkildə davam etmək istəyir. Əgər dərslərimizə qoşulmaq istəyirsinizsə, aşağıdakı nömrəni əlaqə saxlaya bilərsiniz, WhatsApp üzərindən yaza bilərsiniz. Bu gün videoların davamı gəlməsini istəyirsə, kanalımıza abunə olun dostlar və paylaşın ki, daha çox insanın məlumatı olsun.